Əziz şagirdlər, tələbələr və dəyərli valideynləri, bu gün sizə Türkiyənin ən nüfuzlu və keyfiyyətli ali təhsil müəssisələrindən biri olan İzmir şəhərində yerləşən Yaşar Universiteti haqqında məlumat vermək istəyirəm. 2026-cı il göstəricilərinə əsasən Yaşar Universiteti Ege bölgəsinin ən yaxşı ikinci universiteti və özəl universitetlər arasında isə Türkiyənin ən yaxşı 11-ci universiteti seçilmişdir. Bu nailiyyətlər universitetin akademik keyfiyyətini və beynəlxalq səviyyədə tanındığını açıq şəkildə göstərir. Tədris dilinin ingilis dilində olması Yaşar Universitetini digər universitetlərdən fərqləndirən əsas üstünlüklərdən biridir. Bu isə tələbələrə yalnız Türkiyədə deyil, bütün dünyada rəqabət qabiliyyətli bilik və karyera imkanları qazandırır. Onları qlobal düşüncəli mütəxəssis kimi formalaşdırır. Bakalavriat təhsili üçün şirkətimizə erkən müraciət edən tələbələr illik təhsil ödənişinə 50%-ədək endirim imkanından yararlana bilərlər. Bundan əlavə Yaşar Universiteti qəbul, sənədləşmə və tədris prosesində operativ və tələbə yönümlü yanaşması ilə seçilir. Əgər siz Türkiyənin ən gözəl və yaşanıla bilən şəhərlərindən biri olan İzmirin mərkəzində, Bornova bölgəsində, müasir kampusda və beynəlxalq standartlara cavab verən bir universitetdə təhsil almaq istəyirsinizsə, Yaşar Universiteti sizin üçün doğru seçimdir.